Anderson, hara itmişsən az? Radio işləmədi birdən, su da yox oldu. Və içinə pox olmuş meşə, amıq meşə. Mən düşündüyüm adamdı bu. Casey, Alan Wake'nə salamlar. Mr. Wake, o xüsusi agent Alex Casey'dir. O sizi maşına aparacaq. Casey, ətrafa baxım, gəl, görüşərik. Su getdisə deməli ola bilər, nəsə yeni bir şey görürük, tapaq. Hə, yaxşı, sələlik. Alex Casey, necə? Bu, qaranlıq dünyadır. Yox, ola bilməz. Mən çıxdım. Hə, mənim deyilə, sənin kitabındakı detektiv kimi adlandırırlar məndə. Zor, gedək. Keyf ola. Biraz uzaqdır maşın, gəzəcəkdə yəni. Özünə gələrsən, kakras. Özünə gəlsən, gedək. Bir dəqiqə lazımdır, gözdə deyir, özümə gəlim. Koldron gölü. Ümid edirdim ki, bir də görməyəcəm buranı. Tələsmə. Rica unutma ki, buradakı meşə, yaxşı meşə deyil. Hə, qaranlıqlaşır. Fənər var, fənər. Işıqsız təhlükəlidir. Varım, deyir. Silahım da var. Sakitləş, Wake. Vərəqlər. Haradasa kağız görsək, tapın özünüzdə saxlayın, yoxsa elə saqqalacaq. Oradasa vacib məlumat var. Səhifələr haqqında bilirik, sağ-salamatdan rahat olmayın. Biraz özümə gəlim gözə. Zordur. Deyirəm, keyf ola haqqıda bu kitabındakı Alex Casey olsun. Dax, su buralara qədər gəlib bir şey. Su çəkildi, niyə? Gölün suyu çəkildi. Yəni, salamlaşmadım. Hər kəsə salam, Triginta Septim kanalındasınız. Alan Wake 2 seriyasına davam edirik. Mən Septim həmişə kimi heç nə dəyişmədi, gör neçə ildə heç nə dəyişmir, yəni neçənci ildən bəri danışırıq, neçənci ildən bəri vaxtımızı itiririk bu YouTube-da. 2016 saysaq, 16-da 1, sonra 19-dan da 1, okey, 16-dan sayaq. Neçə il oldu, 8 il? Bula, 8 ildir, YouTube-dayam. Uy da. Həx. Nastacı. Nəysə, gedək. Deyir ki, əvvəl buralar su... Apta, gördünüz, buralar batmış idi. Nöqtələri görsünüz. Nöqtələr olan yeri deyir, bir kəşf eləyin. Ola bilər, nəsə maraqlı bir şey tapasız. Gözə, burası mən başa çıkmaya çalışıram. Bu, haradır, hə, bu, buradır. Buralarda heç nə yoxdur maraqlı. Buralarda nə olacaq maraqlı? Suyun altı idi burası buralar. Belə geçsəm, belə geçsəm, yuxarı tərəfə çıxmış oluram. Mən belə yuxarı çıxmaq istəmirəm, baba, burada aradan. Orada çıxmağa yer var, görsünüz. Yoxsa ora deyil. Ora geçsəm, başqa bir evə getmiş olam. Qıbdan baxım, xəritə tam düzdü mü? Hə, belə geçsəm, daha, amma gedə bilirəm mi vabşə? Heç vabşə gedə də bilmirəm, yalandan bayaqdan basıram. Nəysə, gəlin buralara bilən baxaq. Deyir ki, buralarda nəsə faydalı bir şey ola bilər bizim üçün. Əlavə tapışırıqdır, yan görəbdir belə deyək. Amma yenə də baxaq. Baxaq, bəlkə faydalı nəsə tapdıq. Bu nədə la? Bu nədə la? Bu nə də? Bu nə də burada yiyirsiniz? Bu nə də? Gidək görək. Deməli, buralarda da heçsinə yoxdur. Siz diqqətlə baxmağa çalışıram. Deyirəm, bəlkə nəyisə gözdən qaçırdıram. Burası day... Əvvəl suyun altında olan ərazilər. Elə bura da orada daxildir. Bizə heç nə gəlir, riski çıxmasın üstümüzə oradan-buradan. Yəni, yəqin ki, oyun boşuna deməz də buraları kəşf elə. Bəsa, vaxt öldürüm deyə. Yox. Burada nəsə olacaq, bax. Oh, sandıq. Orada nəsə olacaq, sandıq var burada. Kultun sandığı, hə.
O, ipucu da yoxdur. Aha. Şo, belə, nə zor, asan. Bu nədir? Bu nədir? Alkoqol. Tak, mənlə götürdüm, heç sözüm də bilmədim. Bu nədir? Unutmayın, onlar sadəcə xarici görünüş olaraq oxşuyurlar. Amma beyin olaraq onlar heyvan kimidir. Bizim işimiz onların hamısını tapıb məhv eləmək bilet. Elə də yazıb. Bunu söhüşdü zatdı. Hə, iş bağlandı. Nightingale 13 illik itdi və sonra o meydi çıxdı. Hansı ki vəhşiyə dönüşdü. Nightingale saxlayandan sonra, dayandırandan sonra yazıcı da ortaya çıxdı. 13 il bundan əvvəl itmiş. Bizdə söhbətdə, hə? Mən bu nə işdə araşdırıram? Bu nə də araşdırıram? Dünən yox, elə hər dəfə metrodan gedəndə sahil stansiyasında o xalanı görürəm. Bu nə də qışqıram? Hər dəfə yadıma çıxır söhbət ki, bu nə də? Aç. Asıyorum burada ikinci sandıq. Neçə sandıq var bilmirəm. Dostu gedirəm. Hə, ağac kult ağacı. Bu nədir? Bunu ara qoyma. Hə, bu bura. Burada bir dənə şəkil çatışmır. Burada nə var bizdə? Bright Falls-a get, ətrafı kəşf elə. Ətrafı kəşf eləyirəm hələ ki. Burada görsünüz işarə var. Hə, bu bizə yazı qoymayıb. Bu yazı qoyub kultistlərə ki, yəni insanlar heyvandılar. Onlara heyvanlardan fərqi yoxdur onların. Mən elə biləm kimsə kultistlər haqqında bunu deyir. Gözlə, mən deməli o tərəfə gedə bilmirəm heç cür. Hə? O tərəfə keçməyin heç bir yolu yoxdur. Yox, o tərəfə keçməyin heç bir yolu yoxdur. Gedək, burası sandıq götürdük, buna da şükür. Sandıqda yaxşı şey verdi, gözü görüm. Burada kontrola qoyurlar, bu nədir? Qaz. İçində qaz var balonun. Buradan güllələrimizi dəyişək. Bilmək olmaz birdən qabağımıza hansı amıq çıxar. Bir də sağ küncdəki o candır, mən başa düşmürəm. Bu dörddədir, hə? Hə, can imiş, hala canımızı dolduraq. Can dıqqılı qalmış, deyə. Kakara sumkada yer də boşaldı. 2 dənə orada, 2 dənə o, bir də can dolduranımız da var bir dənə. Bəs eləyər hələ ki. Buralarda da inanmıram başqa bir şey olsun. Şəkil çəkmək zat söhbəti də yoxdur. Bəzi oyunlarda deyir, kameranı çıxar, şəkil çək, ondan düşür yaddaşa. Burası orada o ceyran, ha. Ceyran mənə çox şeylədi, diqqətimi cəlb elədi də, burası bir poxa yaramır. Nəysə, gedək. Gedək. Dayanardan Belə, yolumu uzatdım yenə. Nəysə, qaydaq. Hə, yox, yolumu uzatmadım. Bilə-bilə gəldim bunların yanındakı, görüm söhbət edir ya, yox, söhbət eləmədim. Ona görə hava qaranlıq olmamış, çıxaq rədd dolaq buradan gedək. Bright Falls-a. Buradan mı gedir, deyə? Buradan. Gedə Bright Falls-a. Bu içinə pox olmuş meşə heç də yaxşı deyil. Bu meşədə çoxlu oğraşdıqlar baş verir. Və bilmirəm, ekranın parlaqlığı mı azdı, yoxsa belə interesli bir abu hava var ekranda. Yoxsa oyundandı mı belə? Nightingale'in getdiyi yolu gedirik biz indi. Oynamışdığı yadınızda. Bu nə də? Aha, Nightingale qaranlıq dünyada. Yazısın arxası izə qaçıq Zenon paradoksuna döndü. Hemingway, Bukowski, Wake, nə? Caldera Street. Caldera Street növbəti dayanacaq.
Aha. Heç nə başa düşmədim. O göldən qayıtdı, hansı ki göl deyildi. Onu tutdular. Onu nə bilim. Oy bilə qaranlıq oldu ki hava. Yox, hələ daha hələ var. Bu nədir? Logan'ın yaxınlarda ad günüdür. İdeya var oyuncaq üçün. Az 14 yaşı var ha onun. Az nədir? 14 yaşı var ha onun. Nə oyuncaq? Nə tapım, nə götürüm onu? Kitab götür. Vay bilə, bu maniyə öyrətdi ki indi bu. Bu indi mənə öyrətdi ki pis söhbətlər baş verəcək indi. Cındır bilə. Öl elə. Harda da bu? Aa, bu da qaranlıq varlıqdır. Söhbət yaxşı deyil ha. Söhbət heç yaxşı deyil. Cındır bilə. Aa, heyvanlar da vəhşiyə çevrilirlər deyir ha. Oğraş. Mən də elə bildim adi itdi vurdum, hey öldürdüm. Dedim öləcək bir dəqiqə. Nah öldü bax. Dedim də burada nəsə pox olacaq. Mən ara getməliyəm. Həmən bura getməliyəm. Çünki burada şey var. Nədir onun adı? Ağac. Ağac nədir? Maşın. Ağac. Aş görüm nə var ya burada. Strelkalar mənə heç ləzzət eləmir ha deyimsə. Strelka ara aparır. Strelka mən bu tərəfə aparır. Körpüyə. Burası mənim taskım nədir? Bright olsa geri qayıt. Belə getməyə mənası yoxdur da. Mənim üçün indi konkret işim var ki, Bright olsa geri qayıtmalıyam. Mən istəmirəm vaxtından əvvəl arası gedim nəyinsə ardıcılığını pozum. Saga qara varlığı, qara görüntüyü məhv eləyir. Aha. Aha. Okey. Elə belə əlavə məlumatlardır. Bizə lazım olmayan. Gözləyim, mən şey eləməyim. Özümdən istoriya çıxarmayayım. Özümdən istoriya çıxarmayayım. Mən bura təzdən qayıdaram. Bura getməyimi deyir. Sadəcə olaraq mənə bura getməyə hələ ki bir səbəb yoxdur. Yəni vaxtından əvvəl gedim oranı eşim, sonra təzdən qayıdım nə vaxtsa. İstəmirəm elə eləyim. Ondansa. Belə davam edeyim getməyə. Gedim evin yanına. Oradan da nədir o? Kişinin yanına. Bura haradır? Bura nəyə gedir? Hə bu A, bura yox, mənə bura yox. A, yox, orada save eləmək nöqtəsidir. Gedib dən save eləyik. Gəlin burada bir dənə... Oha. Gəlin burada bir dənə save eləyək. Bu nədir, hə? Save eləmək yerləri var. Oh. Burada nəsə varmı bizə aid? Yox. Bizə aid heçsinə yoxdur. Buradan ara getməliyik biz. Buradan biz getməliyik bura, hə? Çünki, a, mənə maşını, maşına tərəf getməliyəm. Aydın, maşına tərəf getməliyəm. Güllə mazdır.
Yaxşı şey deyil. Heç yaxşı söhbət deyil. Buradan, burada qırmızı yol görürəm. Bura bağlı deməkdir. Belə kuru vurmalıyam. Sürətli gediş də yoxdur. Buradan isə qaranlıq şey görürəm. Sırazı qaçıb şığın yanına gedirəm ki, birdən işdir. Oradan buradan kimsə təcavüz eləmək istəyər. Burada uçubdur, görsüz hər şey. Ona görə burayla yox. Yəni, mən dizorientasiya olaram daim olaraq burada. Bir də vərəq səsi işitdim. Dedim, bəlkə aradasa vərəqi var mənim üçün. Hələ oğraş mahnıya bax. Üzümü gedirəm, hə? Hə. Ay səni mən ananı. Öl elə, Cündres. Nə verdin mənə? Siz tək-tək gəlməyi öyrənmirsiniz? Siz niyə tək-tək gəlmirsiniz? Siyə uğraşlar. Cüt-cüt gəlirlər, yə. Nakişilər. Nə deyim, burdan hansı tərəfdən gedim? Burdan. Bu səs hardan gəlir? Səs hardan gəlir, hala? Bütün daş... Ay, yox, daşlarım çox imiş, hə? İndi baxdım. Övrüm daşımazdı. Ha, bundan səs gəlir, niyə? Nə, nə olub? Mən buna heç nə eləyə bilmirəm onsuz. O qədər dildəsin ki. Mənim işim deyil. Mən maşınıma çıxıb gedib Bright Falls-a çıxıb getmək istəyirəm. Bu amıq meşədən qaçmaq istəyirəm bu dəqiqə. Meşə, bilmirəm, çox yaşıldı, çox bulanıqdımış şəkil. Monitordan olmaz da yəqin ki, monitorda belə, məndə bütün oyunlar normalindir, bir dənə bunda belədir. Biraz belə bulanıqdımı, nədim, çətindir görmək. Yəqin hər şey yaşıldımı, ya belə abu hava var deyə bu belədir. Getdik Bright Falls-a. Mr. Wake. Mr. Wake, Bright Falls-a sizi qaytarırıq. Sözünə adam birdən qoy, sonra danışarıq. Salam, mama. İndən deyirəm, normalam. Narahat olma. Ata sağ boşuna yazıb. Logan, mənə heç kim yazmayıb. Nə baş verir? Mən yaxşıyam. Sadəcə sürüşdüm. Dünyanın sonu deyil. Hə, zatana bir görüm nömrəm. Telefonu. Hə, yaxşı. Ata, mama çağırır. Narahat olma, əzizim. Logan duşda sürüşdü və başı dəydi. Başı açacağız püskündədir. Göz qulaq olam. Yaxşı keçdim. Yoxsa boğula bilərdi. Ayda, David. Niyə zəng eləmədin? Mən yoxladım. Zəhk gəlmədi. Hər şey yaxşıdır, zordur, narahat olma. Sən nə tərsən?
Nəsə səsin belə yaman stresli səslənir. Yo, sadəcə çox qəribə iş düşdü. Vəssalam. İllərdir ki, masaüstü oyunlarda oynadığım təcrübəyə əsasən qatil şeydir, filan adamdır, deyir, qulluqçudur, zırpır. Nəysə, klasik zarafat. Just tell her I love her. Bye for now. Nice, sağ ol, öpürəm sizə. Bye bye. Hə, mən də bir dənə kofe qaldırım. Yazıq Alan Wake. Bir ki, yaxınlarınızdan kiməsə zəng eləyək. Çoxdandır ki, yoxsuz. Yox, yox. Təhlükəlidir. O, mənim arxamca gələcək. Gəlin, dəyişəm mövzunu, okey. Robert Nightingale, tanıyırsınız elə birini? İkiniz də burada 2010-larda olmuşsunuz. Qara varlıq onu tutdu və hələ o vaxtı tutmuşdu. O vaxtdan bəri görməmişəm. 13 il. Oy, bilə. Səhifələr haqqında deyin. Sizdə də var idi. Kağız, qaydış idi adı. Kitabın adı qaydışdı. The writer's name has been scratched out pretty violently. But your name can still be made out underneath. Nəsə, sizin adınız yazılmışdı üstündə. Scratched out. Sızma qara eləmişdim. Hə, o hamısı scratchdir. Scratch nə də la? Did you write these pages, Mr. Wake? Siz yazmışsınız bunu. Mən xatırlamağa çalışıram. Mənim beynimdə hər şey kaşa olub. Elə bil kabusdur. Mənasızdı axı. Nəsə mənasızdı. Aha. Mən xatırlayıram. Xatırlayıram. Nəyi xatırlayırsan amma? Dixlafoz. Baltar yuyan su. Valla, zamanda geri qayıtdım. Xatirələrə. Dərin gecə. Waking up in places with no memory of how it got there. It was out of control. Initiation beat. Fucking tabloids. Nədə bu? Xoş gəlmisiniz, Alan Wake. Geri qayıtdığınıza şadam, zat nəmnə, gəlin əyləşin. Nə baş verir, ala, bu nə oyundur? Ay, sizi görməyə şadam, Alan Wake. Alan, vaxtlar zordur. Bütün hər şey bezməm siz hər şeydən. Nədən? Yeni kitab üzərində iş. Yaxşısınız, dostum. This is exactly how I feel. You know, I've waited so long to get my hands on the sequel to Departure. You left us on quite the cliffhanger. We've all been dying to know what it's not a lake, it's an ocean really means. You and me both. Well, our wait is over. Bu nədə la?
Initiation nə vaxt başlayacaq? Nə? Initiation başlanğıc deməkdir. I mean, how would you describe it? An auto-fictional thought experiment? A horror story? A post-modern detective story? Daha kişinin heç xəbəri yoxdur. Mən heç nə yazmamışam axı, deyir. I haven't written anything. He's so humble. Okay, you got me. Good prank, very fun. Aha, zordur, zarafatdır, zordur. Amma mən ona yazmamışam. I've not written this. I'd remember if I'd written a book, right? Or... Maybe it was written by your evil double. Bəlkə sizin pis kopyanız yazıb bu kitabı. Playing the role here, pretending the world of the book overlaps our own. That's very meta indeed. You see, Initiation tells the story of a fictional writer named Alan Wake. Bu kitabda da Alan Wake adlı bir yazısını tapırıq. O kitabın içində bağlı qalır və çıxmağa çalışır öz əl yazmalarını taparaq. Hadisələr New York'da baş verir, amma ola bilər ki, adı New York deyil. Öz pis kopyası ilə mübarizə aparır. Zırt-pırt. Hə, Alex Casey də kitabda olacaq. The structure of the reality you build in. Nə deyir bu kitabdakı reallıq strukturu çox maraqlı gəldi. Matrix oxşuyur. Öz otağında fiziki olaraq bağlanıbdır. Amma öz dərrakəsini qaranlıq tərəfə hekayə vasitəsilə proyeksiya edə bilir. Astral proyeksiyası da. Hə, elədir. Davam edin. Bir iki dənə not götürmək istəyirəm qələmlə. Davam edin. Other Alan Wake in that room writing this as we speak. Are we all in your story, Alan? Bula. No, I wish you every success with your new book, Alan. Da heç mən özüm başa düşmürəm. Qaldı ki sizə tərcümə eləyim bunu. Initiation hits the shelves tomorrow. After this, I'm sure we'll all be eagerly awaiting the culmination of this hero's journey trilogy of yours. A book called Return, perhaps. Man, thank you for one of the strangest interviews of my entire career, Alan. Always talk of meta narratives. Meta narrative. No, there. Hello? Hey. I'm losing it. Something's not right here. Nəsə yaxşı deyil, itirirəm söhbəti. Getməliyəm burdan. Elisin yanına. Uşaqlar, açığı desəm. Başlanğız. Mən elə bir kitab yazmamışam axı heç vaxt. Mən açığı desəm bu oyunu oynayanda üzə darıxıram. Yəni mənə darıxdırıcı gəlir. I was a mess. I'd never heard of this talk show or Mr. Door before. Not of interpretation. Was I losing my mind? Casper Darling'in dünyaların nə bilim nəyi interpretasiyası, yəni izahı, tərcüməsi. Mən açığı desəm tam səmimi deyirəm, bu oyun ürəyimi sıxmağa başladı. Yəni heç mən sevdiyim tərzdə oyun deyil. Mənə bilirsiniz axı, mən belə action oyunlar xoşlayıram. Hey! Qəşəy, parol deyir. I think I've been locked in. Parol istəyir. Anybody? Fuck. Now I have to find the code myself. Hə, özüm tapmalıyam kodu. Great. Tanrılar, qədim tanrılar nəminə. Tak, kod 665. Mən elə gəlir, yox. Divarda 665 var idi çünki. Düzdür. Oy, nə asan oldu bu. There was something here. A broken transmission I couldn't quite make out. Burada nəsə var idi deyir. What was that? Nə idi o? A message?
Mesaj. Impossible to say. Çətindir demək. Silahım yox, bir şeyim yox. Peç modun qoyacaqlar indi kimsə çıxsa. Çıxır. Aha, bağladı. Öyle elə deyir. Öyle elə deyir Alan Wake. Heç sevmirəm də belə oyunlar. Mənlə bir yerdə studiyada nəsə var idi. Mən buradan çıxmalıyam. Razıyam və çıxmaq lazımdır. Aha. Nə var ala, nə yiyir mənə, nə yemək istəyir mənə. Baa, bu dəqiqə bir pors, iki pors zarafat eləyəcəm ha, məni yeməyə çalışma. Nə oldu? Bu ritual səni cəlb eləyəcək. Aha. Ay bilə. Waking up from the nightmare, I felt like a drowning man gasping for air. This place felt familiar. Burada tanış geldi. Xatirələr zat. Burada mən günlərimi sərf eləmişəm. Çap maşının arxasında. Hədəf 0. Mən çoxlu yazırdım. Başlanğıc. Çıxmaq üçün yazmalıyam. Mən heç də başa düşmürəm. Ola bilər ki, birinci Alan Wake-i oynamamışam deyə, görməmişəm deyə başa düşmürəm. Amma bir dənə onu biləm ki, bunun pis kopyası var. Adam ola, qaranlıq varlığının yaratdığı deyəsən. Scratch dedi, nə dedi? Oradan bir dənə bilirəm ki... bir dənə kopya... Bu nədir? Ola, bu nə interesin otaqdır? Bu nədir? Başlanğıc... Ha, hekayını saxlamaq üçün. Aha. Story so far. But other notes as well. Warnings. I had written them. Bunlar mən yazmışam hamısını. Aha, qaralamadı. Hekayənin qaralaması. Scratch adı, ad Scratch adı mənim üçün qorxudurdu. Onlar dediyi kimi eləməliyəm. Mən yazmalıyam çıxmaq üçün. Mən baxmaq istəyirəm burada süjet xətti nədir? Aha, oxu. Scratch'dan ehtiyatlı ol, Elis. Kabus reallıqda. Okey. Aha. Aha, deyək ki, qaçmaq üçün buradan, qaranlıq dünyadan. Mən başladım roman yazmağa və romanın içinə özümü yazdım. I had to write more. Dorun dediği her şey real çıxdı. Qaranlıq varlıq, tələ. Çıxmaq üçün yazmalıyam. Bu nədir? Oyanır. Ha, zor mahnıdır. Bağla. Soundtracklərdir, okey. Onu mən gedim də Spotify-a əlavə edəcəm. Spotify'da mənim yani listim var, ən sevdiyim oyun soundtrackləri. Bunu da oraya əlavə edəcəm, çox maraqlıdır. Deməli, qaranlıq dünyadan çıxmaq üçün bu özü-özü öz romanın içinə yazmağa başladı özünü. Və elə çıxır. Mən heç nəyi xatırlamırdım. Amma başa düşürdüm ki, qara var dünyada mənim fikirlərim reallığa dönürdü. Çap maşını vasitəsilə özüm otaqdan çıxırdım, proyeksiya edirdim və çıxmağa çalışırdım. Bu otaq mənim qayğım oldu. Çap maşında nəsə oldu. Tokşoğu da yenidən yoxlayacağım. Nə? Hə, talk show da yenidən yoxlayacağım. Hər kəsə salam. Sağ olun, sağ olun. Hə. Dalayan, təkrar oldu hər şey.
Aynı da Sam Lake haqqındadır. Və Alan Wake-ə də salamlayacaq. Bura çıxış yolu tap. Kimdir ki, nə? Bəlkə burayla getməliyəm. Aha, nə? Yaşan, yenidən belə girirəm bunun içinə. Yenidən orada peydə olam. Oo, geri qayıtdınız, xoş gəldiniz. Hə, Alan. Bu personajın yaradıcısı kimi nə düşünürsüz? Nə, necə? Sizin yanınızda sizin uydurduğunuz insan oturub. Casey rolundakı Sam. Sizin qəhrəmanı oxşuyur. Ha, onu həmişə təxmin elədiyim, təsəvvür elədiyim kimidir. Sadəcə absurd dərəcəsinə. Mən üçün çox vacibdir bunu eşitmək. Mən çox böyük bir fanatıyam kitabın. Hə, nə dəyişdi? Siz öz kitablarınızın ekranlaşdırılması haqqında neqativ səsləndirirsiniz həmişə. Hə, sadəcə ekranizasiya eləyənlər, kitabı kinoya çevirənlər çox vaxtı dəyişikliklər eləyir. Mən yazmışdım kitabları, onlar isə dəyişikliklər eləyirlər. Mən istəyərdim, prosa filmlər haqqında biraz çox barmaqlaya bilim. Aaa, yeni filmin bir kəsi haqqında onda sizə bir iki dənə şey göstərək. Aha, başlayın. Baxmazdan əvvəl deyə nəsə istəyirsiniz feedback vermək, geri dönüş eləmək. Bu şəhər köhnə yaradı, hansı ki sağalmaq istəmirdi. Deyəni, bu nədir ki belə? Başaçmadım, mən yoruldum. Yuxusuzluq mənə basmışdı. Aha. Mən itmiş yazısını axtarırdım, nəm, nə, nəm, nə. Bu nə baxışda la? Haa, zor, kes. Casey'nin ölümü haqqında iş, nə? Gözləyin, geri. Yazı haqqında nə var idi orada və lampa? Pay içinə pox, yenə. Pay içinə bəhməz, indi 50 dəfə yenə təkrar get gəl, get gəl. Bu arada heç nə yoxdur. Oyun donmağa başladı, niyə? Donmamıq! Donma dedim sənə. Deyəm, buranı görmüşdük. Başqa nəsə var? Nəsə, oyun arada donmağa başlayır, halbuki... Donmaq üçün bir əsas yoxdur. 6, 6. 5, 6. Yox, 6, 6, 5 elə eynidir. Kod eynidir, ala kod dəyişmədi. Başa düşmədim. Işıqların yanıb sönməyindən asılı olaraq dəyişdi. Fikir vermişdiniz, 5 yandı, sonra söndü, sonra 6, sonra yenə 5. Ona görə 565 yazdım. Nə, attım, tutdum da elə bil ki. Görəsən, bu dəfə buradan çıxmalıyam. Yox, bura bağlıdır, deyir. Yenə girəcəm burada, yenə mən nəsə yiyəcək. Yenə mən 2 porç zarifatını eləməyə çalışacam. Yox, bu dəfə çıxdıq. Kimsə fit salır.
Oo, sənsən Tom. There you are, Tom. Tom kimdə? Not so much evil that not a bit of good as well. Nə olub, nəsən? Deyir, hər şey pisliyin içində bir yaxşılıq var dedi, nə dedi? Şad oldum deyir, hə, mən çıxış axtarıram. Mən çıxmaq istəyirəm. Kömək göstərməsiz? Hə, əlbəttə, Tom. Of course, Tom. Tom kimdə la? Burke will instruct its maker. I was gonna get something from the basement for you, but you can get it yourself now. The more cooks, the worse the soup. Aha, nə deyir indi bu? Deyir, hə, yaradıcıya öz işi kömək eləyəcək, zat zırpır. Mənim adımı alandı, Tom yox. Ya, ya, bu da qatapako, a man's a man, but a man with a tool makes two, Tom. Ege ne? Nə dildə danışır, hə, bu? Can build his own exit. It's in a shoebox in the basement where you left it. Deyir, padvala düş, padvala düş. Padvalda qabın içindədir alət. Aləti götür, özün özünə çıxış taparsan. Have we met before? Əvvəl görüşməmişik. Sən də qaranlıq dünyada birləşmişsən. Sən axtını niyə xatırlayırsan? Təmizləyici. Ey xadimə, axçı. So, don't worry, Tom. The sun will shine even into a heap of twigs. Just remember to turn on the lights. Işıqları yandırmağı unutma bizə. Başda sonra hər şeyə başarı zor olacaq. Any suggestions? Qaranlıq dünyadan çıxmağa yol axtarıram. Kim öz problemləri haqqında deyinirsə, o poxu çıxır. Burdan çıxmaq asan deyil, amma narahat olma, Tom. Ürək ardaç sevd orada. Sənin mən qəzəlinə. Boş-boş danışmağına bağamıqım. The janitor was a bit out there. But still a friendly face. Nəysə, yaxşı adamdı deyir bu. I had to trust the basement would get me out of here. Tuvalet. Tuvaletdə nəsə olar deyə gəlmişəm, dedim bəlkə. Suyun yaddaşı var dedi kişi, nə dedi? Nədir bu? Okey. Neyse gedək, kişi bizim tərəfimizdədir, başı biraz xarabdı ama bizim tərəfimizdədir, deyir şıxları zadı yandırmağı bircə unutma. Burası yandırım ey şıxı, aradan yandırım. Xəritə. Tab. Yazıcı otağı tab da, hə? Oh, yazıcı otağı. Ala! Qızdakı kimi, eyni şey. Sən öl. Lampa. Yol açır, gəzmək, yaxşı. Xəritə. Mən aradayam, hara getməliyəm? Elisin şəkili, birinci mərtəbə. Padval. Padvala burdandır yol. Padvala qısa yol otaqdandır. Mr. Door, çıxış, foye. Gözdə, dayan. Kişinin otağında deyir, qısa yol var. Ay səni cındır, qısa yolun qarşısını bağlamsan. Ki, get septim, get cır özünü. Bəs məni yolda yisələr nə olacaq? O işığı yandırmağın yolu olmalıdır. Dək, gözlə bir dənə xəritəyə baxım. Xərit, padvala... Sənin mənə ananı. Aç görüm, padval. Tam lampa tapmalıyam. Yəni kişi elə dedi, dedi lampa tap get. O lampa tapsan hər şey zordur. Işığı yandıracaqsan, heç kimsəni yeməyəcək. Prosta, işıq var orada. Nə harim indi bu ışığı? Mənə ışıq işarəsi verir, bomba bomba. Ayaqqabı qutusu axtarmalıyım mən?
what the janitor had left for me? Bunu mənə bırakıp lampa olarak. Bu ne dala? Bu ne sehirli çubuqdur? Mələk, işi lampa. The lamp felt significant. Çox vacib görünürdü lampa. Aha, qaranlığa ışıq gətirən pox. Zor, lampa da var. Magnetic pull between the lamp and the light overhead. Whoa! When light jumped into my lamp, the whole room changed, like something in a dream. Opening a way forward, the lamp was humming. The bulb glowed. It held the light now. Ne var mıydı bu şok men? I felt another surge from the lamp. I could use it again. Çıxart görüm. The glow in the lamp went out. Oh, shifting the light in the room. Nə zor söhbətdə. Carved out something new from the darkness. Bir görmə buranı. Köpoğlu'nun sehirbazı. Köpoğlu'nun sehirbazı. Gördünüz mü nağar da? I needed to find another way out. Xiyar orada dana kapını açtığına ne olar ki? Zındırız. Başka çıkış yolu deyir tap. Çıxaq da işine. Oy bile bu ne de? Karanlık varlık beni mahvel, yemek istiyor. Ben özümü unuturam. Ben mübariz eləməliyim, ben unutmalıyam. Işığı söndürən, ben onu itdim ama benim lampam var. Bura kabus ama real, ama inanda real değil. Ben yazıram ki itəm. Bu qədər saysız hekayələr saymaq olmur, heç nə alınmır. Ama devam eləməliyəm. Bu ne de ala? Hissənin sonu. Bu ne? Heç nə başa düşmədim. Dəyən, yani, nə baş verir? Deməli, mən belə başa düşdüm ki, oyun iki hissəyə bölünübdür, paralel gedən. Biri Saga haqqında olan Saga və onun detektiv işləri. Biri də Alan Wake'in qaranlıq dünyada, yəni o bir tərəfdə bu neçə il ərzində yaşadığı və necə çıxdığını oradan. Çünki fikir verdiniz də, lampa zat tapdıq, sonra bu külçətəl tapmalıyam, bu külçətəli kimsə götürüb. Bu külçatelli lampanı, bu külçatelli deyinəm. Nəsə belə dəxlisiz şeylər hələ ki başa düşmürük. Amma ümid eləyək ki, getdikcə başa düşəcəyik. Ona görə mən sizinlə burada sağollaşıram. Növbəti videolarda görüşənədək.